Fuad Bey, müsahibələrinizin birində qeyd etmişsiniz ki, Azərbaycan Ermənistanla danışıqları tamamilə dayandırmalıdır və Rus sülh məramlarının bölgədən çıxarılması üçün addımlar atmalıdır. Buna səbəb nədir və Azərbaycan hakimiyyətinin indiki gücü buna imkan verir mi sizin fikrinizcə? Bəli, siz görürsünüz ki, vətən müharibəsindən sonra noyabrın 10-da 3 ölkə bəyanat imzaladı və orada bir neçə bənddə qeyd olunan kimi deməli, qeyd olunmuşdu ki, sülh məramlar gəlir və Ermənistanın silahlı qüvvələr çıxır işğal olan torpaqlardan. Azərbaycan tərəfi orada qeyd olunan bəndlərin hamısını həyata keçirir. Yəni ki, heç bir belə, hətta ermənilərə 10 gündə vaxt vermişdi ki, Kəlbəcərdə, yəni ki, onlar rahat çıxsınlar. Amma görürük ki, yanvar ayından başlayaraq həm sülh məramlarının fəaliyyəti, belə deyək, o məramlı missiyasından tam kənarda olub. Digər tərəfdən bu İskəndər M-in tapılması, bu ilə bağlı hökumətin Rusiya hökumətinə ünvanladığı müraciət hələ ki cavab almamışıq, cavabsız qalıb. Bütün bu nüanslar və sonuncu olaraq jurnalistlərin Kəlbəcər rayonunda, həmin bu Kəlbəcər rayonunda şəhid olması onu göstərir ki, biz şəhid etdiyimiz ki, ermənilərin və rus və ya sülh məramlıların birgə əməlləri, birgə fəaliyyəti görürük. Bu da nədir? Yenə deyirəm, bundan qabaq 10 gün istədilər, biz onlara verdik. Onlar da bu 10 gün ərzində yəqin ki, ora bütün bu ərazisini tezədən minalar bastırdılar. İkincisi, sülh məramlı gəldi, erməni artıq separatçılar oradan çıxmayıb, qalıblar və sərhəd açıldı, Laçın dəhlizi açıldı. Vətən müharibəsindən sonra nə qədər bizim vətəndaşlarımız azad olunan torpaqlara gedib şəhid olurlar, hələk olurlar. Deməli, bu həmin bu 10 noyabrda imzaladığı bu bəyanat da olan bütün o bəndlər hamısı xətt çəkilir. Və bizim bir yolumuz var. Birincisi, bundan qabaq da mən qeyd etmişdim ki, Ermənistanla bütün danışıqları dayandırmaq. İkincisi, Laçın dəhlizi və Ermənistanla sərhəd boyu olan sərhədi və o cümlədən Laçın dəhlizi ciddi nəzərdə almaq, yəni ki, bu işlər gedirsə, daha da ciddiləşdirmək, daha da ora ordu gətirmək, təkcə sərhəd qoşunların yox, digər müdafiə nazirinin orduları orada iştirak etməlidir. Və sülh məramların məsələsini, Azərbaycan çıxmaq məsələsini qaldırmaq lazımdır artıq. Yəni ki, burada 5 il gözləmək və mən bundan qabaq bir deməli, proqnoz verirdim ki, 2-3 ilə çıxacaqlar, artıq buna ehtiyac yoxdur. Çünki onlar onlara verdiyi mandatdan kənar fəaliyyət göstərdilər. Və hər gün bizim vətəndaşlarımız, yenə deyirəm, biz buradan bizim mina axtaranlar təmizləyirlər, minaları tapırlar. Digər ölkə, bizim Türkiyə qardaş ölkəsi gəlib, onların şirkətləri burada təmizləyirlər, minaları axtarırlar. Digər İsrail, İngiltərə, Pakistan, ermənilər elə rahat tezədən bastırırlar. Çünki olan məlumata görə, deməli, bu jurnalistlər təzəliyicə bastırılan minaya düşdülər. Deməli, burada boşluq var, sərhəd lazımdır bağlamaq, çox ciddi şəkildə bağlamaq və ən əsası Laçın dəhlizi bağlamaq lazımdır və Xan kəndində qalan bu dörd döküntülər ki, qalıb orada separatçıları antiterror əməliyyatı ilə onları məhv etmək və yaxud da ki, saxlamaq və tribunal qarşısında onlara cavab verməlidir. Fuad bəy, bu proseslər baş verir, amma biz Müdafiə Nazirinin və Müdafiə Nazirliyinin bir suskunluğunu da müşahidə eləyirik. Müdafiə Nazirinin konkret desə istifaya göndərilməsi üçün Azərbaycan dövləti gecikmirmi? Bilirsiniz, Müdafiə Nazirliyi baxın, yəni ki, bu indi məlum olan yoldaş bu Nəcməddin Sədıxovun müharibə vaxtında, vətən müharibəsi vaxtında onu kənarlaşdırdılar və bizim uğurlarımız oldu.
İndi onu gətiriblər bura. Qaytarıblar. Yəni ki, səhv etməsə 2 ay bundan qabaq onu gətiriblər Azərbaycana. Və baxın, o gələndən sonra düzdür, vəzifədə işləmir, iştirak etmir, işləmir. Amma o qaydadan sonra baxın nə qədər vətəndaşlarımız minaya düşür, nə qədər, baxın, indi sonuncu bu deməli, hadisə jurnalistlərlə bağlı. Biz necə, yəni ki, burada sözsüz ki, indi mən indi belə deyə bilmərəm ki, Nəcməddin Sadıxov orada görə, deyəsə, bunlar yenə bu ermənilər, Rusiya sövməranlar. Amma bu fakt kimi qalır da. Yəni ki, vətən müharibəsində o burada yox idi, onu kənarlaşdırmışdılar, biz qələbədə çaldıq və s. İndi bu gəlib, yəni ki, onun haqqında ümumiyyətlə nə əmr var, nə qərar var, nə başqa bir hansı bir sənəd var ki, bu işdən çıxıb və yaxud da ki, işdə qalıb. Ümumiyyətlə, sadəcə Müdafiə Nazirliyinin saytından adı yığışdırılıb. Yəni ki, qərarı yoxdur onun haqqında. Burada bilirsiniz, yəni ki, sözsüz ki, Müdafiə Nazirliyi, yenə deyirəm, çox operativ işləmək lazımdır. Burada istifa məsələsi deyəndə ki, sərhəd qoşunlarından söhbət gedir, sərhəd qoşunları bizim sərhədi qoruyur. Yəni, deyək ki, sərhəd qoşunlarının komandanı istifa edilməlidir. Amma mən burada daha çox sözsüz ki, sərhəd qoşunları dünyasını görürəm. Çünki sərhəd qoşunları bu ermənilərə, bu son 16 nəfər saxlanmışdı, deməli, ermənilər. Və ondan qabağı da sərf etmək 9 nəfər. Yəni ki, bu sərhəd deməli, açıqdır da ki, onlar keçirlər, rahat keçirlər, rahat da qayıdırlar. Hətta Laçın dənizindən keçən şəxsi geri qaytardı Azərbaycan. Bəli. Və görürsünüz ki, yəni ki, 16 nəfər, biz bilmirik, 16 nəfər bizimkilər saxlayıb. Amma biz bilmirik, bəlkə orada 50 nəfər olub. Bəlkə o 34 nəfər qayıdıb, imkan olub qayıdıb. Və 34 nəfər nə ediblər bu ərazidə? Harada mina bastırıblar və yaxud da ki, başqa edirsə işlər görürlər, bilinmir. Ona görə mən burada daha çox, bugünkü gündə görürüm daha çox problemli olan yeri bu sərhəd qoşunları və bu məsələdə mən hesab edirəm ki, sərhəd qoşunlarının komandanı istifa edilməlidir özü. Çünki vətəndaşlar, bizim vətəndaşlarımız hər gün demək olar ki, hər gün də olmasa hər halda bu həftədə bir dəfə, iki dəfə biz məlumat işləyirik ki, vətəndaşlarımız minaya düşüb həlak olub. Və sonuncu yenidən 3-4 gün bundan qabaq, bir həftə bundan qabaq 2 jurnalist və bir bələdə nümayəndəsi İcra Hakimiyyəti nümayəndəsi. Bəli. Yəni demək istəyirəm ki, burada daha çox sərhəd qoşunlarında görülür problem. Fuad bəy, eyni zamanda təkcə bu problem bizim Müdafiə Nazirliyi sistemində deyil, həm də xarici və siyasi diplomatiyamızda öz əksinə tapır. İndiki məqamda bizim xarici siyasətimiz hansı yerdədir və nəzərə alsaq ki, Ermənistan müxalifəti tez-tez bəyanatları verir ki, müharibə bitməyib, davam eləyir və Ermənistanda bir seçkilər prosesi baş tutacaq, nəticələrin dəyişməsi gözlənilir və nəticələr dəyişərsə, 10 noyabr bəyanatının pozulması, şərtlərinin pozulması da gözlənilir, ümumiyyətlə, onun ləğvi də gözlənilir Ermənistan tərəfindən. Yəni, müxtəlif şərhlər var bu proseslərlə bağlı. İndiki məqamda Azərbaycan xarici siyasəti hansı yerdədir? Burada Ermənistanla bağlı dediniz, indi xarici siyasətə də yəni toxunarıq. Amma mən elə fikirləşirəm ki, qoy elə Ermənistanda dəyişiklik baş versin və onlar bu bəyanatdan çıxsınlar. Ondan sonra bizim əllərimiz daha da açılacaq və biz açıq şəkildə bu addımları atarıq və torpaqlarımızın qalan hissəsini orada Xankəndidə olan bu separasiyonu məhv edərik. Yəni ki, ordumuz buna hazırdır. O 44 gün ərzində də bunu göstərdi. Nəyə nailiq? Yəni ki, o ki, qalıb onların çıxışlarına hansı bir hədə qorxu gəlməyir. İndi bu seçki dövründə çox şey demək olur. Və mən hesab edirəm ki, bu daha çox Ermənistan seçiciyə aid olan bir məsələdir ki, kimsə deyir ki, biz müharibəni tezdən başlayacaq və s. Yəni ki, Ermənistan ordusu yoxdur demək olar ki. Məhv olunub. İllər lazımdır ki, onu bərpa etsinlər. Bugünkü iqtisadi vəziyyət olaraq o imkan vermir. Hətta, yenə deyirəm, bu xaricdə yaşayan diaspor təşkilatlardır, üzvləri indiki Paşinyanla, hakimiyyətindən. O ki, qaldı bizim xarici siyasət, yenə deyirəm, indi onlar daha açıq olsalar cəmiyyət üçün, yəni bizim üçün açıq olsalar, bu bizim üçün də biraz işimizi daha da asanlaşdıraq. Niyə görə? Çünki mən fikirləşmirəm ki, biz bu qədər nailiyyətlər əldə etdik
Yani orada da hem de harici siyasetin de işi olup onu da demeye lazımdı. Ama indi biz hiç de bilmedik. Yani ki bize bağlı bir yerde malumat vermediler. Ama ben yakin ki ben böyle fikirleştireyim ki orada danışırlar da gelir, onlar da bizim burada cemiyette olan narazılık ifadeleri de onlar çattırırlar. Sadece açık olmak lazımdı. Bu Xarici İşler Nazirliği veya diğer strukturlar. Bak, Hikmet Hacı müharibə vaxtında çok yaxşı işledi, öz belə deyə, missiyasını yerine getirdi. Ama indi biz bilmirik. Orada ne baş verir? Yani ki bu xarici siyaset deyilen bir sahədə. Yani ki açık olmak lazımdı. Cəmiyyətdən heç gizlətmək lazımdı. Onsuz da biz bileceğiz. Yani ki onsuz da bu ne varsa bu faktor çıkacak. Ama cəmiyyət niyə narazılıq olmalıdır, niyə narazılıq olmalıdır bu hakimiyyətə qarşı? Yəni ki, bu məsələ ümumi məsələdir, Qarabağ məsələsi. Yenə də o həmişə qalacaq. Bizim bu qonşumuz var da, yəni ki, o qonşu buradan çıxıb gelməyəcək işlər. Ona görə bu məsələdə daimə diqqətə saxlamaq lazımdır və açıq olmaq lazımdır. Cəmiyyətdir, Azərbaycan vətəndaşı ilə açıq olmaq lazımdır. Bütün nə problem varsa biz birlikdə onu, cəmiyyət olaraq bunu həll edəcəyik. Necə ki 44 gün ərzində bütün Azərbaycan belə deyək, vətəndaşı birləşdi, ordunun yanında oldu və orduya da dəstək verdi. Fəndə qeyd etdiyiniz kimi Azərbaycan vətəndaşı bir qədər informasiya blokadasında saxlanırlar. Evet. Buna səbəb nə ola bilər? Burada indirəm, bu blokada səbəbi orada gedən danışıqların, yəqin ki, belə deyək, bu Ermənistan tərəfindən verilən bizə hansı bir bizə deyən ki, hakimiyyət nümayəndələrinə verilən bəyanatlar, təkliflər, Rusiya tərəfindən verilən, yəni ki, onları bizə çatdırmaq istəmirlər ki, bu məsələlə müzakirə olunur və bizim öz mövqeyimiz necədir. Amma mən inanıram ki, bizim mövqeyimiz belə mövqeyidir, yəni ki, torpaqlar bizim torpaqlarımızdır və axıra qədər dururlar. Onlarla orada təzyiqlər var və bu təzyiqləri bizə çatdırmaq istəmirlər. Amma mən əksinə, bu təzyiqləri varsa da, bu təzyiqləri yəni Azərbaycan hakimiyyətinə istər Ermənistan tərəfindən, Rusiya və yaxud da ki, Fransa, Amerika tərəfindən, yaxud da digər bir Avropa ölkəsindən. Əksinə siz bizə deməlisiniz ki, biz yenə də sizə dəstək veririk. Yəni ki, Azərbaycan vətəndaşsız heç də bir həll olunmayacaq. Biz sizə dəstək veririk. Yəni bu adi bir Azərbaycan vətəndaşı durdu, getdi, çıxdı küçələrə və orada dəstək verdi. O parlamentin qarşısında siyasi partiyalar sizə bəyanatlarla dəstək verdilər. Yəni ki, birgə olmalı. Bu məsələ əgər təzyiqlər varsa, biz bu təzyiqləri bir yerdə belə deyək, məhv etməliyik və bir yerdə olmalıyıq. Amma verilməməsi, sözsüz ki, burada görünür hansı bir başqa məqamlar da var. Bu məqamlarda görə çatdırasınız ki, bu biz bilək və yenə deyirəm, dəstək verək və hansı bir, bəlkə də hansı bir təkcə indi siz orada sözsüz ki, indi onlar daha çox məlumatlıdırlar. Amma müxalifətdə də olan və yaxud da ki, ictimai siyasi məsələlərlə bağlı bir ictimai xadimlər də var. Bizim də bəlkə bir hansı bir təkliflərimiz ola bilər, daha sambalı, daha uğurlu, yəni ki, orada səsləndirin. Yəni ki, bu açıq olmalıdır. Bu məsələlərlə bağlı elə mən də onu qeyd etmək istəyirəm ki, bizim administrasiya nümayəndəsi ilə Ədalət Vəliyevin görüşlərdə də demək olar ki, 20-yə yaxın görüşüm olub bu il ərzində. Bu məsələləri də biz daim saxlayırıq gündəmdə və öz təkliflərimizi veririk. Amma hesab edirəm ki, hakimiyyət də təkcə bizimlə yox, vətəndaşa məlumat verməlidir ki, və o proses gedir, bizə Fransa təzyiq edir, bunu deyir bizə, misal üçün, biz bunu hamısını Ermənistan mətbuatından və yaxud da ki, elə Fransa olan mətbuatından eşidirik və məcbur oluruq onları cavab verir, onların belə deyək, mətbuat da əsasən. Amma yaxşı olardı ki, elə bizdə olan müstəqil, həm onların öz hakimiyyət, öz mətbuatı var. Yaxşı olardı ki, biz elə sizlərdən bunu eşidirik, onlardan eşidirik və yenə deyirəm, cəmiyyət olaraq, vətəndaş olaraq yenə də biz onlara dəstək veririk bu məsələdə. Yəni ki, bu Qarabağ məsələsi yenə deyirəm, təkcə iqtidarın deyil, bu bütün xalqın məsələsidir. Fuad bəy, həmçinin biz bunu müşahidə edə bilmirik ki, Azərbaycan parlamenti qeyd etdiyimiz məsələlərə, Müdafiə Nazirinin susqunluğuna, xarici siyasətin bərbat vəziyyətdə olmasına və sərhədin qorunmamasına yaxşı şəkildə. Yəni bu baş verən proseslərə bir susqunluğunu görürük və görmürük ki, buna bir etiraz olsun, buna bir çağırışlar olsun və s. kimi. Səbəb nədir fikrinizcə?
Birinci səbəb yenə də parlament, düz parlament məlum məsələdəki seçkilər necə keçirilib. Elə demək olar ki, eyni köhnə bir parlament seçilib və orada olan köhnə deputatlar, demək olar yeni köhnə deputatlar gözləyirlər ki, administrasiyadan, administrasiya olaraq icazə verəcək danışmağa hansı bir mövzuna, yoxsa yox. Tək tük, misal üçün, orada olur, çıxışlar bu ilə bağlı olub. Misal üçün, Razi Nurullayev demək olar, Qüdrət Həsənquliyev demək olar, Fazil Həsənfərinoğlu demək olar. Amma bunlar tək tük, deyək ki, 3 nəfərdən, 4 nəfərdən, 5 nəfərdən bu məsələ həll olunmur. Orada bütövlükdə deputatlar məsələyi qaldırmalıdır və elə bu, mən dediyim, at çəkdiyim deputatlara dəstək olmalıdır. Amma yenə də qayıdıram o fikirə ki, onlar hamısı administrasiyadan gözləyirlər ki, göstəriş olsun ki, bu məsələni biz qaldıraq, gündəmdə gətirək və səs verək, yoxsa yox. Bunu gözləyirlər. Yəni, qeyri-legitim seçilən bir deputatlardır. Yəni ki, ona görə məlum məsələdir ki, elə illər boyu necə olub parlament, elə deyin, eyində gedir. Ona görə parlament haqqında bir söz demək olur. Yenidən, tək-tük orada deputatlar var ki, hansılar ki, məsələni qaldırırlar. Amma bu kifayət deyil. Çünki məsələni qaldıran deputat çalışmalıdır ki, ona dəstək kimsə versin və bu gündəliyə çıxsın, səs verməyə çıxarsın. Amma tək-tük o 4 nəfərdən, 5 nəfərdən bu gündəliyə çıxmır məsələn.